Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 99 həvəskarları, sizlər üçün Bərdə maşın bazarında qara rəngdə Vaz 21 099 markalı avtomobilin çəkilişini eləyəcəm. Məlumatlar da özüm verəcəm. Maşınımızın ili 94-dür. Motor, korobka, xodovoy sistemi əla, ekranda belə deyək, iş getməyib, özünküdür, problemsiz. Bugünkü bazar qiyməti 3800. Real alıcıya endirim olunacaq. Maşın sahibinin nömrəsi 010 811 14 67. Maşın sahibinin adı Ayaz. Maşına Göyçayda baxmaq mümkündür. Barter maraqlı deyil. Bəlkə də maraqlı gələ bilər. Maşın sahibinin özü ilə maraqlanın soruş. Al dostum 4 dənə arxada kolonka. Şu bala qaç. Magintola öz yerində. Oturacaqlar üzlənib. Xatırladaq ki, maşınımız veteran maşınıdır. 44 günlük vətən müharibəsində iştirak eləmiş bir həm belə deyək, veteran maşını deyəndə qazimizin maşınıdır. Bu bir dənə. Ay, sağ ol. Baxırıq. Belə. Gəldik. Belə. Və gəldik. Bir dənə yol verək. 95 lira. Və keçək. Baxırıq. Motorxana belə vəziyyətdə. Ekranı çəkim göstərim. Belə çəkdim, göstərdim. 27 seriyası Xaçmaz əhalisinə salam olsun. Sizə maraqlı gələrsə bunun 99 maşın sahibinin qeyd elədiyim əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında.